Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu videomda istək üzrə hazırlanan videolardan biridir. Bir izləyicimiz rəydə bizdən xananda gəlincinin hazırlanmasını istəmişdi. Bacardığım qədər hazırlamağa çalışdım. Ümid edirəm sizlərin də ürəyincə olacaq. Əlimdə də ayrıca göstərmək istəyirəm ki, bütün hissələrini aydın şəkildə görəsiniz. üzerinə gödəkçə tikmişəm paltarın. Bunu tikmədə bilərsiz, Ə, amma kiçik miniatürlərdə belə kiçik detallar çox əhəmilidir. İstəsəniz sadə formada da hazırlaya bilərsiniz. Əvvəlcə kuklanı yaxından göstərmək istəyirəm. Çalışın bilək və dirsək hissələri hərəkətli olsun. Çünki gəlinciyin əlində qaval olacaq. Onu tutmaq forması üçün bizə əlin də hərəkət eləməsi lazımdır. Gəlinciyin ayaq hissələri yarıdan yoxdur. Uşaqların əlişidir. Amma o hissə bizə onsuz da lazım deyil. Çünki bu formada gəlinciyi oturaq vəziyyətdə hazırlayacağam. Amma istəsəz heç yarıdan yox, ümumiyyətlə ayaq olmaya da bilər. Parçam isə bu formadadır. Hazır ətəkdir, yəni belə deyim, böyük bir paltarın ətəyi idi. Ona görə üzərində bir sər işləmələr var. Elə o formanı hazır istifadə elədim. Uzunluğu 67 sm-dir. Ənə e, isə bu formada 22 sm ölçdüm. Amma istəsəz biraz da uzun götürə bilərsiniz. Həm enini, yəni həm uzunluğun uzunluğunu artıra bilərsiniz. Amma tələşin uzunluğu 67 santimetrdən az olmasın, çünki oturaq vəziyyətdə olacaq kukla və kənar hissələri belə deyim, tam açılmır. Ətək hissə dar olanda kənar hissələri tam açılmır. Ona görə uzunluğu çox götürün ki, qırışları çox olsun və ətək yerə sərləndə tam dairəvi formanı alsın. tək hissəni belin büzəndən sonra gəlincinin əynində geydirib daha sonra tam tikəcəm. İndi isə gəlincinin əyninə geydirmədən öncə belə milli lentlər var. İzləyicilər soruşur hardan əldə edirsiniz? Mən demək olar bütün səbət materiallarımı Sədərə ticarət mərkəzindən alıram. Ə toptan satış münasib qiymətə başa gəlir. Metr ilə aldıqda e, biraz baha alınır. Ona görə mən top formasında alıram. Amma səbət dükanlarında hal-hazırda metr ilə satılır. Əgər səbət dükanında tapa bilməsəzs, e, dərzi dükanlarında paltarlara vurmaq üçün kant satılan yerlərdə tapa bilərsiz. də deyim ki, gəlincin əynində tam bel hissə deyil. Biraz aşağı hissədən yapışdıracam ətəyi. Çünki bel hissədə gödəçəni uzun götürəcəm. Ona görə də ətək hissəni gördüyünüz kimi tam beldə büzmədim. Biraz aşağı 1 sm, 2 sm aşağıya doğru çəkin. indisə 380-i köynəyi hazırlayacağam. Yenə gəlinciyin əynində ölçü alıram, qol hissələrini kəsmək üçün. Bu formada ölçü, uzunluğu da dəqiqləşdirəndən sonra qol üçün 2 ədəd dəlik açacağam. bu hissəni dirsəyə qədər ölçü alıb daha sonra yapışdıracam. Dirsəydən sonra atlas parçalava eləyəcəm. o hissənin bir tərəfin yapışdırdıqdan sonra digər tərəfi bu formada içəri doğru qatdalayıb daha sonra yapışdırın ki, səliqəli görünsün tikişə bənzəsin. Eee, qol hissənin bu formada ələ qədər olan yerini və gödəyçəni atlas parçadan hazırlayacam. Ölçünü aldıqdan sonra parçanı kəsirəm. Gözdəkçəni istəsəz kənarda kəsib, sonra gəlincəyə geydirə bilərsiz. Amma mən birbaşa yuxarı hissəndə kəsəcəm ki, daha rahat olur. Kəsdikdən sonra üst üstə yapışdıracağam. Yəni belə deyim, tam gözəkçə hazırlamadım. Çünki gəlincək kiçidi və əyninin paltarın kənarda hazıryanda bir az atlas parçasını geydirmək çətin olur, çünki bilirsiniz ki, dartılmır. Ona görə daha rahat olması üçün mən çiyin hissələrdə kəsib, bu formada gəlincin əyninə yapışdıracağam. Milli geyimimizin biraz da gözəl görünməsi üçün və eyni zamanda e atlas parçasını tikiş izini itirmək üçün milli kantdan bu formada dirsək hissəyə də yapışdırdım. İndi isə gəlinciyimizin saçını hörəcəm. Əgər rəngi tünd rəngdə yəhsə gəlinciydə istəsəz rəngliyə də bilərsiz saçı və yaxud da özünüz yenidən ipdən hörüb yapışdıra bilərsiniz. Arçistonla üzdəki rəngləri siləcəm. Daha sonra isə ə, özüm boya ilə dırnaq boyaları ilə çəkəcəm ki, az da olsa Azərbaycan gözəlinə bənzədə bilim. Boyanın öz fırçası qalındır. Ona görə incə hissələrdə belə diş çöpü ilə işləmək daha uyğundur. daha sonra araqçını hazırlayacağım. Adi kardondan, kağız da ola bilər. Çünki biz üzərinə örtəcəyik. Biraz sərt olması lazımdır ki, başda dik formada qalsın. Kənarına mən belə millilent yapışdıracağam. İstəsəz bu formada hazır lentlər də var və yaxud da əgər heç biri yoxdursa paltarda istifadə etdiyiniz kantdan da yapışdıra bilərsiz. Əlavə bir ədəddə kant yapışdıracam. Həm ön hissəni qapamaq üçün, yəni araqçının bir az da hündür olması üçün, eyni zamanda arxa hissəni də örtmək üçün. Dubaq hissə üçün məndə belə naxışlı orqanza tül var. Bu formada əlimdə büzəndən sonra ara hissələrə kley vuracam ki, büzmələr açılmasın. Və araqçına tərs yapışdıracam, daha qabarıq foto formasında qalması üçün və onda dedim ki, əgər duvaq hazırlamaq üçün əlinizdə belə naxışlı yoxdursa və sadə orqanza tül də yoxdursa, elə atlas parçasından özündən də duvaq hazırlaya bilərsiniz. Gəlinciyim tam hazırdı. Daha sonra isə qavalı hazırlamağa başlayıram. Qaval üçün məndə belə plastik qapaq var, ondan istifadə eləyəcəm. Və belə halqalar var. Halqaları mən e, ipək ip ilə bağlayacağam. Yoxdursa, adi sapla da bağlaya bilərsiniz qavalı. Və e, belə milli kantlar var. Qavalın kənarları üçün istifadə eləyəcəm, amma enlidir, ona görə ortadan qatlayacağam. Belə ensiz lentlər satışda var, 1 sm enində incə formalar. Emdə sadəcə hal-hazırda bitdiyinə görə belə enli lenti ortadan qatdalamalı oldum. Əvvəlcə halqaları ipə keçirib qavalın kənarlarına yapışdıracam, daha sonra üzərinə konta yapışdıracam. Halqalar arası məsafəni yarım santimetr götürün. Bütün halqaları eyni qaydada düzürük. Biraz zaman alsa da, amma e, yəni buna dəyər, belə deyim, çox gözəl iş çıxır ortaya. Onda deyim ki, e, bu 23 dəqiqəlik video olsa da, mən 2 günə işləmişəm bunu. Sadəcə sürətli biraz videonun bəzi hissələrini sürətləndirdim ki, e, çox zamanınızı almasın videonu izləmək. İlmənin sökülməməsi üçün bu formada lenti kəsdiyim yeri əridirəm və naxış üçün ağardıcıdan istifadə eləyəcəm. İstəsəz şəkil də çıxartdırıb yapışdıra bilərsiz. Mən özüm naxış çəkdim ki, qapağın şəffaflığı çox gözəl görünür, tam qavala bənzəyir. Qütələri tam istədiyim kimi çəkə bilmirəm, çünki ağardıcı qalındır və bu formada əldə etmək biraz çətindir. Mən qavalı gəlinciyi bir əllə yapışdırdım, amma istəsəz hər iki əlinə yapışdıra bilərsiz. Xananda gəlinciyim tam hazırdı. Biraz zaman alsada çox səvgili işdi və sonda ə, gəlinciyi istədiyiniz kimi aldıqda çəkdiyiniz əziyyətə də dəyir. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənədək. Kanalımıza abunə olmağı, videolarımıza rəy bildirməyi unutmayın.